Hər kəsə məlumdur ki, qazimiz özünü yandırıb şəxsi məsələ ilə bağlı əsasən bildiyimiz qədərilə qız qaçırdı, yetkinlik yaşına çatmış qızdı təbii ki və ailə polisə müraciət edib və qızı tapıb gətiriblər, oğlanı da veriblər məhkəməyə və təzminat istəyiblər 1000 manat, 10 min manat civarında və buna razılaşmayan qazimiz özünü yandırır. Burada bir məsələ mənim diqqətimi çəkdi. Qız sonradan yenidən bu qazimiz, hansı ki adını çəkmədiyim bir qazimiz barədə şikayət edib. Yəni, baxın, yəni deyirik sevgi filan, təbii ki, qız uşağıdır və anatanın təzyiqi nəticəsində polisə yenidən şikayət ərizəsi verib, öz şikayətini bildirib, belə deyək də. Bunun nəticəsidir ki, qazimiz də təbii ki, qorxu tutulmaq istəməyib və yaxud 10 min manat filan öz canına qıyıb. Vəziyyəti yaxşıdır, ölməyib, hər şey qaydasındadır. Amma qız qaçırmaq, sevgi, mevgi, yalandan danışırlar bu 18-19-20 yaşında qızlar. Amma məlum məsələ budur ki, necə sevirsən, anata biraz təzyiq göstərən kimi şikayət elədin, oğlanı da buradan tutdurmaq istəyirsən və yaxud nəsə, diqqətli olun.